Dəyərli müştərilərimiz, gününüz xeyirli, uğurlu olsun. Körpü bina yaşayış kompleksidir. Gördüyünüz kimi əla bir kompleksi Xırdalan şəhərinin demək olar ki, tam mərkəzi Heydər Əliyev Parkın düz qabağında yerləşir bu gözəl kompleksimiz. 65 kvadratlıq bir mənzil satışa çıxarmışıq. Mənzilin təqdimatını edəcəm. Keçəyim mənzillə yaxından tanış olaq. Mənzilin daxilindəyik dəyərli müştərilərimiz. Gördüyünüz kimi qonaq otağını təqdim edirəm. Belə bir gözəl çılçıraqlar da asılıb. Keçirik baş tərəfində gözəl bir mətbəxi var, genişlikdir. Pəncərəsi öz həyətinə baxır dəyərli müştərilərimiz. Allah hər bir kəsə gözəl ev nəsib eləsin. Mətbəx mebeli quraşdırılıb, tam hazır vəziyyətdədir. Belə geniş qonaq otağı var. TV də yığılıb. Keyfiyyətli təmir olub, şəxsi təmirdir dəyərli izləyicilərimiz. Giriş qapısını görürsüz. Belə bir geniş koridor hissəsi var. Sanitar qovşağını təqdim edeyim. 65 kvadratlı kupçası əldədir dəyərli müştərilərimiz. Gördüyünüz kimi. Burada da sanitar qovşağıdır. Duş kabini də təqdim edeyim. Dəyərli izləyicilərimiz, qiymət 126 min manatdır. Real alıcısına sahibi tərəfindən endirim olunacaq. Qiyməti əladır. Xırdalan şəhərində Heydər Əliyev Parkın düz qarşısında yerləşir. Körpü bina tikinti. Açar məndədir. Günün istənilən vaxtı zəng vura bilərsiniz. Dəyərli müştərilərimiz, mənzili göstərə bilərəm. 65 kvadrat kupçalı, ipoteka tam yararlı, mərtəbə olaraq əla bir mərtəbədir. 16 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Ən ideal mərtəbədir. Kupçalıdır. Qiymət 126 min manat. Buyurub zəng vura bilərsiniz. Səhifədə əlaqə nömrəsi var. Dəyərli müştərilərimiz, sağ olun, hələlik.